Bakıda keçirilən cüdo üzrə böyük təbilqə turniri geridə qaldı. Yarışa geniş heyətdən qatılan millimiz yalnız 7 medal qazandı. Cüdoçularımızın ev sahibi olduğu turnir başqa nələrlə yadda qaldı? Bu sualın cavabını sujetimizdə axtarmışıq. Millimiz böyük təbliğə turnirində 33 cüdoçu ilə qatılsa da, əsas heyətdə itki də var idi. 81 kilogram çəki dərəcəsində mübarizə aparan Murad Fətiyev yarışa qatıla bilməyib. Tokyo yay olimpi oyunlarından iştirakçısı hərbi xidmətə yollandığı üçün bu yarışdan kənarda qalıb. Azərbaycan Grand Prix-sinə gəlincə, yarışın startı millimiz üçün uğurlu alınıb. Cüdoçularımız günü bir dəst medalla bitiriblər. Kişilərin turnirində Orxan Səfərov qızıl, Rövşən Əriyev isə bürünc medalı boynundan asıb. Qadın cüdoçu İçin Xorlo Mungsedev isə yalnız finalda uduzaraq gümüş medalla kifayətlənib. Böyük təbliğənin ikinci yarış gününü də qənaətbəxş saymaq olar. 81 kilogramda Elcan Nəbiyev komandamızın aktivinə daha bir bürünc medal əlavə edib. 73 kilogramda yarışan milli üzvləri Rüstəm Orucovla Hidayət Heydərov isə tatamidə fərqli göstəricilərlə diqqət çəkiblər. Orucov mübarizəni erkən dayandırsa da, Heydərov turnirin bürünc medalına sahib çıxıb. Bu, onun qısa müddətdə qatıldığı turnirlərdə üçüncü mükafatı olub. Olimpiyadadan sonra o üçüncü yarışında iştirak elədi. Daha doğrusu, sentyabr 26-sında, 24-26-sı o Zagreb şəhərində Grand Prix yarışın qızıl mükafatçısı oldu. Ondan sonra, iki həftə ondan sonra Paris'də Grand Slam'də üçüncü oldu hemen o çəkidə və inanın ki, bu üç yarışın arasında 33 gün ərzində 3 dəfə medal götürüb bu adam. Turnirin son günü də komandamız üçün uğurlu olub. 90 kilogramda çıxış edən Məmmədəli Mehdiyev yalnız finalda uduzaraq gümüş medala sahib çıxıb. Ən ağır çəkili cüdoçumuz Uşangi Kakaurin isə turnirdən qazancı bürünc medal olub. İmumilikdə 3 gün davam edən böyük təbliğə turnirini millimiz 7 medalla bitirib. Bu nəticəni uğurlu saymaq olarmı? Bu olimpiyadadan sonra o psixoloji dönümləri onların çox aşağı idi. İndi təzə yığma komandanın məşqçiləri təzə sosları gəlib və həvəslə işləyirlər, bərpa edirlər. Travmalardır vs. Amma çıxışları uğurlu. Komanda hesabında millimiz turniri 129 ölkə arasında 4-cü sırada bitirib. Cüdonun yaradıcıları olan Yaponlar isə Bakı turnirinin qalibi olub. Cüdoçularımız Yaponlarla yanaşı, Rusiyalı və Almanyalı həmkarlarını da özlərindən irəli bıraxıblar.